Bu sen nava programımız çıkanlığa kandak təsir bədi? Bugünkü bu nava programımız nahit yaxşı oldu minacı. Yenidin çıkan sənətkarlarımız itilip çıkıp atkan nahit təsirlendi. Sənət nomorlarımı intan yaxşı. Etkan nakşılar uçunda callıq. Bayatı mən digende ki, sahnede ki, kıyapıtı mı? Etu atkan nakşılar nahit birleşip dur. Bu olanın nomorlarını körüp nahit təsirlendim. Bu şu programımız yine davamlıq. Boştak yaxşı nadir əsərlərlə, tamaşıbılarla yüz görüş istəyəmi. Rəhmət. Şəfət əfəndi, sizcü. Buldu. Bugün bana bəkərək təsirqini bolıb mı bir nəçi xəliq axanlarını özgərtib, xəliq naxşılarını yetiş islobodiki naxşılarını yəmiş akutlaşdırıb, zamanevi elektrolik müzikalarla orlaqan naxşılar bək mənə təsir qıldı. Bu, mənə bizninki zamanlığı birləşib, birgə tərək təpqanlığı işbarlaşdınki bir xil usulü. Şunlaqı mən oyumda texin məşində əsərlər köp çıxışqı, meydanqı çıxışqı, köp əsərlər məşində icad nümqışqı texin mələkdaşı çıxıldır mənə. Rəhmət. Rəhmət, Şəfətqa. Rəhmət. Əndi bir təkifba. O boşmu? Tanışıbın dostlar görüb oturub sizlər təklif mihmanlarınız içində Dülşat Raidin əpəndi var. Onundan başqa Dülşat Raidin əpəndinin kəsdişi həm səddişi boğan Tursun Dihqan Akımı bugünkü nava proqramını qatnaşdı. Ondaq bolsa bu şikayələni bir naxşı itib veriş təklif qısa qandaqda isələr. Xeyni, mərhəmət. Mərhəmət. Thank you.
Navoiyimizga jo'r bo'g'ichi suyunlik tilkashlar. Qadrli do'stlar. Partiya 17-chi qurultayining ichilishiga yig'i nolalarni yangirtaylik. Partiya 17-chi qurultayining a'lo natijalar kuchilish partiyamiz shundoqla vatanimizga har millat xalqining o'rtaq orzusi. To'liq tashqan iftixorlik bilan qurultayni kutib, ulug' ishlarimizga yig'i sahifa taylik. Jungocha sotsializm ishlarida yangi vaziyat yaratib, Xinjiangni texmi boy, go'zal inoq qilib qurib chiqish uchun kurash qilaylik. Nava Ruzi Heytning mashratlarini qizitsin. Xayr xo'sh do'stlar, keyingi Nava programimizni ko'rishaylik. Xayr xo'sh. Keyingi ko'rishaylik. Xayr xo'sh. Chalg'an sozimiz